Güllərin bir günü yığdım arvad uşağı başıma. Onlarla birlikdə çimərliyə mən yollandım. Mənəba, getdizdən zəğə, qarpız götürmüşsün özünə, pəndirindən, qarpızından, əcəbidir. 20 manat giriş, 10 manat yemiş, 30 manat bir çaynik çay yanında da kişmiş. Əcəbidir, qaraldın, qaraldın. Belə gedməmişdin ki, belə gedməmişdin ki, ağ bax, süt kimiydin. Getdim qaraldın, köpək oğlan qızı. 7 manat qarğı dalı bişmiş, 5 manat dondurma ərimiş. Bizim plajda havayı bircə şey var, dənizin içinə çişmiş. Çişiş, çişmiş, biş, dənizin içinə. Çişiş, çişmiş, biş, hamının gözü qabağında. Çişiş, çişmiş, biş, zato havayı